Bu təsvirləri görəndə sən nə hiss eləyirsən? Ağzına bir turş dad gəlir ya da şirin bir dad gəlir və rahat olmaq, qayğıdan uzaq olmaq hissi gəlir. Bunun elmi adı mental representation'dır, yəni zehni təsəvvürdür. Hansı ki, sən limonu real olaraq dadmadın, ancaq ağzında bir turş dad hiss elədin. Ana ilə qucaqlaşmadın, ancaq sən rahatlamış hiss elədin. Ya da bir başqasının təcrübəsini dolayı yolla hiss eləmək. Məsələn, ekranda görürsən ki, uşaq dərindən nəfəslər alır, verir və yaxud da ki, bir böyük meditasiya eləyir və onun rahatlığı sənə keçməyə başlayır. Ya da tam tərsinə görürsən biri çox həyəcanlıdır, sən də nəfəs ala bilmirsən, aldığın nəfəsi verə bilmirsən. Bu da məhz o vicarious experience-ə aiddir. Bir başqa şəkildə buna güzgü neyron aktivləşməsi də deyə bilərik. Sən özün bir şey təcrübə eləmirsən, təcrübə eləyən adamın yaşadığı hissi onun fiziki göstəricilərindən görürsən və anlayırsan ki, o rahatlayıb ya da o çox narahat və gərgindir.